Salam dəyərli ünvan əmlak izləyiciləri, hər vaxtınız xeyir olsun. Bugün sizə Nizami rayonu Xalqlar Dostluğu metro stansiyasının yaxınlığında 5 mərtəbəli Minsk layihəli binanın 4-cü mərtəbəsində 4 otaqlı mənzil təqdim edəcəm. Bu gördüyünüz otaq mənzilin qonaq otağıdır. Ümumi sahəsi 90-95 kvadratdır. Gördüyünüz kimi eyvanla arası götürülüb. Pəncərələr plastikdir. Yaxınlıqda 242 nömrəli məktəb, 70 nömrəli məktəb, o cümlədən uşaq bağçaları mövcuddur. Baksil arenaya da yaxındır. Yaxınlıqda eləcə də supermarket park var. Mənzilə giriş səsi buradır. Belə bir yataq otağı var. Döşəməsi taxtadır. Suyu qaz ışığı fasiləsizdir. İsti sistemi mərkəzidir. Hər otaqda radiatoru vardır. Və keçən növbət otaqlarla sizi tanış edim. Böyük yataq otağı burada yerləşir. Bu isə mənzilin növbəti yataq otağıdır. Eyni qaydada təmir olunub. Bu otaqda da gördüyünüz kimi radiator var. Belə bir mətbəxi var mənzilin. Bir daha qeyd edim. 5 mərtəbəli Minsk layihəli binanın 4-cü mərtəbəsində yerləşir. Orta blokda yerləşir. Metroya piyada 5-6 dəqiqəlik məsafədədir. Və mənzilin sanuzeli burada yerləşir. Belə dəyərli izləyicilər, mənzil haqda bu qədər. Zəhmət olmasa videonu bəyənib kanala abunə olmağı unutmayın. Sağ olun, gələn görüşərək.